qəza zamanı sığorta nümayəndəsini gözləmədən avtomobili hərəkət zolağından kənara çəkmək mümkün olacaq. Yalnız bir halda ki, yol nəqliyyat hadisəsinin baş verməsində təqsirli olan şəxsin müəyyən edilməsi üzrə tərəflər arasında mübahisə olmasın və qəza nəticəsində sağlamlığa zərər dəyməsin. Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzindən bildirilib ki, bu addım avtomobil sıxlığının qarşısını almaq üçün atılıb. Bu məsələ qanunvericilikdə də öz əksini tapıb, belə ki, yol hərəkəti haqqında qanunun 37-ci maddəsində və inzibati xətalar məcəlləsinin 327-ci maddəsinin qeyd hissəsində 7-1-ci bəndində göstərilir ki, mexaniki nəqliyyat vasitələri yol nəqliyyat hadisəsi baş verdiyi zaman, əgər sürücülər deməli, bir-biri ilə maddi zərərin qarşılanması məsələsində razılığa gəliblərsə və belə deyək ki, xəsarət yoxdursa, bu zaman həmin sürücülər ilk növbədə yol polisinə məlumat verməklə avtomobillərini çox rahat şəkildə hadisə yerindən kənara çəkə bilər və yaxud hadisə yerini tərk edə bilərlər.